Bugün səhər saatlarında Bakıya yağan güclü yağış şəhər nəqliyyat sistemini və bütün infrastrukturu iflic edib. Şəhər sakinləri və avtomobillər Bakı küçələri ilə hərəkət edən zaman ciddi problemlərlə üzləşiblər. Bilmirəm. Belə ayaqla gedilməz. O tərəf. O tərəfdə yol var. Oradan var ha. Ora çıxan bir şey. Yo, görsən mi? Cəkə ilə qazı bıraq, su aparsın da. Haa.